Salam dostlar, hər vaxtınız xeyir. Məruzə Səfərsoy, Alov partiyasının sədri, Demokratik Xalq Hərəkatının idarə heyətinin sədri. Dostlar, bu gün mənə bildiyiniz kimi e, hansı qurumdan olduğu bilinməyən bir dəstə zəng elədi ki, aşağıda sizi gözləyirik. Telefonunuzu və şəxsiyyət vəsiqənizi götürün düşün aşağı. Mən də dedim ki, telefonumu götürmürəm onda ola məndə dedi ki, evə gəlib telefonumu götürəcəm. Mən də bu evdə gəlməmələrinə ötrüb qruplara səs atdım ki, məni bütün qruplardan çıxardın. Messenger qruplarından çıxardım və bundan sonra telefonumu götürdüm, proqramları sildim. Hansılar ki, sosial şəbəkələrdədir. Sildim və telefonumu şəxsiyyət vəsiqəmi götürüb düşdüm aşağı. Aşağıda mənə 4 mülki geyimli adam göz çıxdı. Mən onlara nə qədər desəm ki, kimsiz, nəcissiz, gəl gedək, orada biləcəksən deyirdim. Orda biləcəksən, belə münvalan bir xeyla. Şəhərdə fırlanmışıq, sporlaşmışıq. Mən onlara bir xeyla şey izah eləmişəm. Onlar güyə mənə nəyəsə izah eləmək istəyiblər, nəyisə paşa salmaq istəyirlər. Əsas səbəbləri bu sosial şəbəkələrdə paylaşdığım yazılardı. Onları çox narahat eləyir. Bilirsiniz ki, mənim yazılarıma məhərbçiyam, mən müharibə veteranıyam, mən Qarabağ qazıyam. Məni çox insanlar bəyənir, dəstəkləyir deyə, onları narahat eləyir. Və məndən telefonumu istədilər. Telefonumun blokunu açmağı istədilər. Mən təbii ki, açmadım. Dedim, açmıram. Bundan sonra 20 yanvar ərazisinə getdi. 20 yanvar ərazisində bu adam düşdü və telefonunu apardı harasa. Bir yarım saat birz oturub, eee, maşında bunlarla çənəboğaz olmuşam. Onlara mən nə isə başa salmaq istəmişəm. Onlar mənə nə isə başa salmaq istəyib görə. eee Bir yarım saatdan sonra həmin adam gəldi, mənim telefonumu mənə özümə qaytardı. Ondan sonra məni Şamaxı kə yaxın ərazisində, ərazidə düşürdülər və güyə kindi ki, bunlar məni tənbeh eliblər, güyə bunlar mənə nə edirlər və getdilər. Mən də indi elə indilər dəvə girmişəm, taksi çağırdım, oradan elə götürdüm o dəqiqə şəxsiyyət vəsiqəmın nömrəsini göndərdim. O 8103-ə ki pulisdən də polis gəlib cərmələməsin. Yəni o dəqiqə ilə göndərdim şəxsiyyət vəsiqəmın nömrəsini 8103-ə. Sonra taksi çağırdım, elə indilərdə evə girdim. E eşitdim, gəldim indi sosial şəbəkələrdə baxıram, çox dəstəklər olub. Başda əli kərimli olmaqla Hər kəsə öz təşəkkürümü bildirirəm. Çox sağ olun. Mən də mübarizədə sona kimi sizləyəm. Sona kimi varam. Bu vətən uğrunda canımı verməyə hazıram. Vətənimin azad görmək istəyirəm. Dostlar, azad, demokratik görmək istəyirəm. Sona kimi də sizinləyəm. Əzizlərim, sağ olun, var olun. Dəstək olan hər kəsə öz təşəkkürümü bildirirəm. Var olun, sağ olun.